Hoş gördük hər birinizi, hörmətli tamaşaçılar. Ekran qarşısında bizi izləyən hər bir kəsi salamlayırıq. Xüsusən də, əgər yeni tədris ilə hazırlaşırsınızsa və mütləq abituriyentsinizsə və mütləq hazırlaşmaq istəyirsinizsə, diqqətiniz bizdə olsun. Çünki bugün biz Prestij S Tədris Mərkəzində abituriyent hazırlıqları necə həyata keçirilir və təbii ki, söz verdiyimiz kimi, Prestij S Tədris Mərkəzində öncəki illərin abituriyentləri necə hazırlaşdılar və necə oldu ki, yüksək bal topladılar? Bu haqda danışacaq. Studiyamızın qonaqlarından biri də yüksək bal toplayan abituriyentlərdən də artıq tələbədir deyə bilərik. Qonaqlarımızı dərhal təqdim etmək istəyirəm. Prestij S Tədris Mərkəzinin direktoru Samit Səfərov və Prestij S Tədris Mərkəzinin abituriyentli, birinci ixtisas qrupu üzrə 643 bal toplayan abituriyenti Bəxtiyar Abdullayev studiyamızdadırlar. Salamlayıram sizi, xoş gəlmişsiniz. Və deməli, Samit bəy, öncəki verilişlərimizdə də siz abituriyentlərinizlə bizi tanış etdiniz, tamaşaçılarımızı tanış etdiniz və mən bir xatırlatım edim ki, yəqin ki, bizi daimi izləyən tamaşaçılarımız Bəxtiyarı xatırladılar. Bəxtiyar buraxılış imtihanlarında da çox yüksək bal toplamışdı. 285 bal toplamışdı. 380 baldan 285 bal toplamışdı. Bəli, ən yüksək nəticələrdən biriydi və beləliklə elə qəbul imtihanlarında da yüksək nəticə topladı və biz Bəxtiyarı təbrik edirik, valideynlərini təbrik edirik, ən önəmlisi isə onun müəllimlərini təbrik edirik. Necə təşkil olunur Prestij S Tədris Mərkəzində abituriyent hazırlıqları ki, bu cür yüksək nəticələr əldə edir uşaqlarımız? Mən də salamlayıram ekran qarşısında oturan bütün tamaşaçılarımızı və sizə çox sağ ol deyirik ki, bizlərə belə bir şərait yaradırsınız ki, valideynlər öz övladlarını hər hansı bir tədris mərkəzində qoymamışdan qabaq həmin tədris mərkəzi haqqında sizlərin vasitəsilə bilgi əldə edirlər. Ümumiyyətlə, avqust ayı elə bir dönəmdir ki, hər bir valideynin düşündüyü bir dönəmdir ki, sentyabrda tədris başlayanda öz övladımızı hansı tədris mərkəzinə qoyaq, hansı müəllimlərini seçim edək və onları ən çox düşündürən suallardır. Və ən çox da onların övladlarının istedadını üzə çıxara biləcək bir mərkəz axtarırlar. Mən qeyd edim ki, Prestij S Tədris Mərkəzi artıq 11 ildir ki, fəaliyyət göstərir. Həm Bakı, həm də Lənkəran filialımız üzrə bu ildə tədrisimiz sentyabr ayının 1-dən inşallah start götürəcəkdir. Mərkəzimizdə məktəbə qədər hazırlıq, ibtidai hazırlıq, abutrent hazırlığı, 9-cu siniflərin buraxılış imtihanı, 11-ci siniflərin buraxılış imtihanına, 5-ci qrup üzrə hazırlıq və 1-ci, 2-ci, 3-cü, 4-cü qruplar üzrə hazırlıq, dövlət qulluğu, magistr hazırlığı, xarici dil, yəni belə deyək, böyük bir kompleks şəkildə hazırlıq keçirilir. Bütün sahələr demək olar ki, üzrə hazırlıqlar həyata keçirilir. Və əsas sahələrimizdən biri də abuturiyent hazırlığıdır ki, daha çox biz hər zaman valideynlərə və şagirdlərə, tələbələr, abuturiyentlərə, tələbə olmaq istəyən abuturiyentlərə bu arada məlumatları veririk. Abuturiyent hazırlığı bizim kursumuzda xüsus olaraq Dövlət İmtihan Mərkəzinin və Təhsil Nazirinin tərtib etdiyi proqram əsasında aparılır və dərslərimiz Dövlət İmtihan Mərkəzinin sırf proqramı əsasında, testlərimi deyək, onların bıraxdığı jurnallar əsasında hazırlıq prosesi aparılır. Dərslərimiz sentyabr ayının əvvəlindən start götürür və bilirsiniz ki, bizdə dərslər 9, 10, 11-ci siniflərə görə fərqli proqramlar əsasında tədris olunur ki, bu da sentyabr ayında artıq proqram tərtib olunur metodistlər tərəfindən. Və dərs müddətində, tədris boyu ərzində şagirdlərimizi, abuturiyentlərimizi sınaq imtihanları, mövzu və ümumi sınaq imtihanları müşahidə edir və imtihandan dərhal sonra valideyn izahları keçiririk və ən əsası səviyyələrə görə qruplar bölünür. Və məlumdur ki, mən keçən verilişdə xatırlayırsa arzu haqqında məlumat verəndə bildirdim ki, sentyabr ayında biz şagirdləri qəbul edəndə ilkin olaraq səviyyə təsbit imtihanı edirik və onların səviyyəsinə uyğun qruplara təyin edirik. Məsələn, deyək ki, A qrupunda daha güclü tələbələr, şagirdlər, B qrupunda nisbətən orta, C qrupunda isə zəif şagirdlər təhsil alır və biz daha çox işimiz C və B qrupundakı şagirdlərlə, əlavə dərslərlə işləməklə onları A qrupu səviyyəsinə qədər çatdırmaqdır. Məsələn, Arzu qızımız 9 ay ərzində hazırlaşaraq 658 bala yaxın bal toplamışdı. Yəni, bunlar həmin o tədris prosesinin düzgün qurulmasının bariz nümunəsidir və onun nəticəsidir.
hissəsi kimi qeyd etmək olar. Və bu ildə abituriyent hazırlığı inşallah ki sentyabr ayının 1-dən start götürəcək. Hələ kifayət qədər vaxtımız var. Valideynlərə də buradan fürsətdən istifadə edib müraciət edirəm ki, əgər istəyirsinizsə övladınız yüksək nəticə qazansın və bizim kursumuzda tədris alsın, qapılarımız açıqdır. Qeydiyyat hal-hazırda davam edir. İki formada qeydiyyatımız var. Həm kursa yaxınlaşaraq qeydiyyatdan keçə bilərlər. Əgər şəhərdə deyillərsə, deyək ki, istirahətdə olan valideynlər var ki, hətta biz onların da istəyini nəzərə aldıq. Məlumdur ki, 15 avqusta qədər kampaniyamız vardı, 20% endirim. Bizə müraciətlər oldu. Bəzən valideynlər gəlib əyani olaraq kursu tanış olub, sonra qeydiyyatdan keçmək istəyirlər və biz onların fikirləri nəzərə alaraq kampaniya müddətini də avqust ayının 25-nə qədər uzatdıq. Kampaniya nələr daxildir? Deməli, Prestij Tədris Mərkəzində abituriyent hazırlığı məktəbə qədər ibtidai və magistratura hazırlıqlarına 20% güzəşt var. İstər Rus, istər Azərbaycan bölmələri üzrə və paytaxt Bakıda və Lənkəranda filiallarda keçərlidir. Tələsin, əgər paytaxtda deyilsinizsə, onlayn şəkildə zəng edərək öncədən qeydiyyatdan keçə bilərsiniz. Sonra təbii ki, artıq kursa da yaxınlaşa bilərsiniz. Və valideynlər, ümumiyyətlə, bax görürsünüz, buradan da valideynlərə müraciət edirik. Çünki valideynlərin insanın həyatında rolu danılmazdır və böyükdür və çox önəmlidir. İstər bizim şəxs həyatımız, istər təhsil həyatımız, istər bütün, yəni həyatımızın bütün sahəsində mərkəzdədirlər. Təki elə olsun, yaxşı mənada elə olsun. Və valideynlər necədir, maraq göstərirlərmi? Mən deyərdim ki, qeydiyyat üçün təbii ki. Bizim deyək ki, valideynlərə və şagirdlər üçün təqdim elədiyimiz bu fürsətlərdən iyul-avqust aylarında maksimum yararlanan valideynlər var. Zənglərdən də biz bunu müşahidə edirik. Həqiqətən, onu da qeyd edim ki, yüksək nəticələr sizin vasitənizdə valideynlərin bilgisi oldu ki, bu il bizim kursumuzda kifayət qədər 600-dən yüksək bal toplayan tələbələrimiz oldu və bu da artıq onlarda bir inam yaradır ki, Prestij Tədris Mərkəzində etibarlı şəkildə övladı hazırlaşıb yüksək nəticə qazanmaq imkanı vardır. Təbii ki, biz də işimizi valideynlərlə qururuq. Çünki əsas amalımız Azərbaycan gəncliyi üçün normal intellektli savadlı bir gəncliyi yetişdirməkdir. Və valideynlərin də istəyi nədir? Öz övladları yüksək təhsil alsınlar və arzuladığı ali məktəbin tələbəsi olsunlar. Və Bəxtiyarın timsalında bugün mən inanıram ki, 70-80% tələbəmiz sırf istədiyi ixtisas üzrə təhsil almaq üçün kifayət qədər bal toplayıblar və valideynlərlə birlikdə iş görürük və valideynlərin bizə dəstəyi, köməyi ilə biz bugün həmin nəticələri qazandıq ki, bilirik ki, ötən tədris ilində onlayn təhsil sistemindən də biz istifadə etdik mövcud pandemiya şəraitində. Məhz valideynlərin bizə yaratdığı şərait, internetin qurulması, evdə nəzarət və s. bunlar valideynlərin köməyi çox oldu. Aydındır. Və biz əminik və ümid edirik ki, bütün bizim övladlarımızın özü də təhsilə maraq göstərəcəklər. Necə ki, Bəxtiyar və Bəxtiyar kimi digər Prestij Tədris Mərkəzindəki olan abituriyentlər bu cür yüksək nəticələr əldə etdilər. Və mənə maraqlı da, Bəxtiyar, elə bu sualı verəcəm ki, sənin bu cür təhsilə marağının olması, bu sənin müəllimlərindən mi, Prestij Tədris Mərkəzinin müəllimlərindən mi qaynaqlandı, valideynlərin mi sənə dəstək oldu və səni həqiqətən bu təhsilə marağını oyatdılar və özünün bu cür bal toplamaqda, müəllimlərinin bal toplamaqda rolu nədən ibarətdir? Mən ümumiyyətlə uğurlarımın hamısını Prestij Tədris Mərkəzinə borcluyam. Çünki Samid müəllim, ümumiyyətlə müəllim kollektivi bizlə həm dost idi, psixoloji dəstək verirdilər bizə təhsillə yanaşı. Həmçin valideynlərlə əlaqə saxlayırdılar. Bu da çox böyük təsir oldu. Həmçin sınaq imtihanları keçirilirdi ki, hansı ki bizə imtihan vərdişlərini öyrədirdi. Sınaq imtihanlarda yüksək nəticə göstərəndə həvəsləndirici təqaüdlər verilirdi. Mən özüm də bir neçə təqaüd almışam. Bundan sonra pandemiya şəraitində, müharibə dövründə dərslərimizi heç axsatmadıq, yəni olduğu kimi. Ənənəvi tədrisdən heç bir fərq olmadı. Yəni, bütün bunlar bu nəticəni yığmağıma kömək elədi. Kömək etdi. Və görürük ki, burada bir tək valideyn və ya bir tək müəllim və ya bir tək abituriyentin özü deyil. Həqiqətən bir vəhdət şəklində bu üçlük çalışır ki,
geleceğimiz için, gençlerimiz geleceğimiz ve təhsilli deməli, abutrentlerimiz, tələbələrimiz bizim geleceğimizdir, gençlerimiz bizim geleceğimizdir ve siz de övladlarınızın bu cür yüksek bal toplamasını istəyirsinizsə, o zaman Prestij Res Tədris Mərkəzində qeydiyyatdan keçməyə tələsin. Niyə deyirəm tələsin? 25 avqusta qədər kampanya var, güzəşt kampaniyası var. 20% endirim əldə edəcəksiniz. Abuturiyent hazırlığı, magistratura, ibtidai və deməli, məktəbə qədər hazırlıqlara. Zəng edin, qeydiyyatdan keçin. Azərbaycan-Rus bölmələri üçün yəni eyni şey keçərlidir. Və eyni zamanda istər Lənkəran, istər paytaxta bu filiallarda bu kampaniyalar keçərlidir. Ümumiyyətlə, sizin bəxtiyar kimi bir çox abuturiyentlarınız var, indi hal-hazırda tələbədirlər. Onları ilk kursa qəbul etdikdə səviyyə təsbit imtihanı keçirirsiniz qruplara yerləşdirmək üçün. Amma bir də bu şəffaflığı qorumaq üçün sizin verdiyiniz əməyi ortaya çıxarmağınız üçün, o uşaqda olan inkişafı ortaya çıxarmağınız üçün, yəqin ki, ballarını da yadınızda saxlayırsınız ki, gələndə həmin şagird neçə bal toplamışdı, bizim verdiyimiz təhsildən sonra nə qədər bal topladı? Bəs şu Bəxtiyarda belə oldu mu? Gəldikdə nə qədər toplamışdı? Belə deyək, Bəxtiyar bizdə 9-cu sinifdən hazırlıq prosesinə qatılıb və mən buradan fürsətdən istifadə edib Bəxtiyarın valideyni Samirə xanıma da xüsusi təşəkkürümü bildirəm ki, həqiqətən bu müddət ərzində Bəxtiyarla paralel demək olar ki, əziyyət çəkdi, daim maraqlanırdı və onun belə deyək, bütün o qayğılarını özləri şəxsən çəkirdilər. Ümumiyyətlə, Bəxtiyar 9-cu sinifdə də buraxılış imtihanında bilirsiniz ki, hamıya məlumdur ki, bu il artıq 9-cu siniflər üçün də xüsusi olaraq buraxılış imtihanının nəticəsində 10-11-ci siniflərə keçid olur və Bəxtiyar özü 9-cu siniflərdə maksimum nəticə göstərən şagirdimiz olub. Səhv eləmirəmsə, ingilis dili və riyaziyyatdan 100% nəticə göstərmişdi, Azərbaycan dilindən 98% nəticə göstərmişdi. Yəni, Bəxtiyarı biz həmin o vaxtdan kəşf eləmişdik. Və 10-cu, 11-ci siniflərdə də şükürlər olsun ki, normal hazırlıqlara qatıldı və bu dönəm ərzində də kursumuzda ən çox təqaüd qazanan tələbəmiz olub və daim olaraq sınaq imtihanlarda liderliyini qazanırdı. Və bugün də şükürlər olsun ki, nəticəsi yüksək oldu. Bəxtiyar və Bəxtiyar kimi digər şagirdlərimiz, hansılar ki, düzgün proqram əsasında hazırlıq keçirlər, müəllimlərin verdiyi hazırlıq, deyək ki, materialları düzgün mənimsəyirlər, sonda da uğur qazanırlar və kursun da burada, müəllimlərin də burada xüsusi əməyi vardır ki, kursumuz artıq 11 ildir ki, peşəkar bir kollektivlə, peşəkar bir müəllim heyəti ilə fəaliyyət göstəririk və onların əməyi nəticəsində, düzgün istiqaməti nəticəsində və xüsusi olaraq bugün həm buraxılış, həm blok imtihanlarında bilirsiniz ki, situasiya tipli testlər vardır ki, həmin o testləri düzgün şəkildə şagirdlərə çatdırmaq, məntiqi təfəkkürünü də paralel inkişaf etdirmək, bu da müəllimin xüsusi bir bacarığını ortaya qoyur və şükürlər olsun ki, müəllim komandamız da bunun öhdəsindən yüksək səviyyədə gəldi və şagirdlər sonda qəbul və buraxılış imtihanlarında həmin test tapşırıqlarının öhdəsindən yüksək səviyyədə gəlməyi bacardılar. Və növbəti tədris ilində hazırlaşmaq istəyən abuturiyentlərə mən istəyərdim ki, Bəxtiyar bəzi məsləhətlərini versin. Gün ərzində nə qədər çalışmaq lazımdır? Ümumiyyətlə, dərsə, təhsilə, maraq necə oyanmalıdır? Bir məqsəd mi olmalıdır? Yəni, sənin o beyin düşüncən bizə maraqlıdır. Çünki sən yüksək bal toplayan bizim abuturiyentlərimizdənsən. Buyur. İlk öncə həvəs olmalıdır, daha sonra çox çalışmaq lazımdır. Çalışan usta sonda bəhrəsini görür və müəllim seçimini düzgün etmək lazımdır. Yəni, ayrı-ayrı yerlərə gedib vaxt itirməkdənsə bir kursda bütün fənlərə getmək olar. Elə bizim kursumuzda da vaxtdan maksimum şəkildə istifadə edirdik. Dərs sistemi elə sistemli şəkildə qurulmuş ki, hətta əlavə dərslərə də vaxt çatırdı. Yəni ki, bu qədər. Bu qədər. Məncə də bu qədər və burada Bəxtiyar qeyd etdi ki, müəllim seçimi və kursda hazırlaşmaq daha bir üstünlükdür. Orada çünki birini də mən əlavə edim ki, sınaq imtihanlarının özü çox-çox önəmlidir. Həm bilik savadın nə dərəcədə olduğunu, həm də psixoloji olaraq əsas imtihana hazırlaşmaq üçün, yəni əsas imtihanda yaxşı keçmək üçün, o psixoloji məqamı basmaq üçün yaxşı məqamdır. Vərdiş yaranır. Belə deyək, sınaq imtihanların ən böyük üstünlüklərindən biri, birinci növbədə şagird vaxt bölgüsünü artıq düzgün apara bilir. Məsələn, deyək ki,
ilk 3-4 imtihanda aşağı bal toplayıb və yaxud da vaxt çatdırmayıb, əsasən də 1-ci və 4-cü qruplarda riyazi testlərin həll olunmasında bəzən şagirdlər çətinlik çəkirlər ki, vaxtı çatdıra bilmirlər və bu imtihanlarda artıq yavaş-yavaş vərdiş yaranır və həmin o çətin tipli testləri işləmə bacarığı var. Məsəl üçün Bəxtiyar özü də bildirə bilər ki, bizim sınaq imtihanlarımızda ayda belə deyək, bir dəfə imtihan keçirsə, bir tədris ilində 10-12 imtihan olur ki, həmin o tədris imtihanlarında qarşılarına çıxdığı suallar, sınaq imtihanında olan suallar qəbulda birə-bir olduğu kimi düşən suallar olur ki, şagirdlər imtihandan çıxandan sonra bunu təsdiqləyirlər ki, və yaxud da oxşar suallar olur. Yəni bildiyimiz tarixdir, bildiyimiz ədəbiyyatdır. Deyək ki, məsələn, Xalq Cümhuriyyəti 1918-ci ildə qorub, ona aid hansı bir testlər düşürsə sınaq imtihanında artıq beyin olaraq, göz olaraq öyrəşir və qəbulda da həmin sual çıxanda rahat şəkildə onu həll etmə imkanları olur. Və sınaq imtihanlarının üstünlüyü və bir də yenə də qeyd edeyim ki, peşəkar müəllim komandası olmalıdır. Çünki müəllimin psixoloji durumu da yerində olur. Ola bilər ki, çox uzun bir təcrübəyə malik müəllimdir, amma psixoloji olaraq hazır deyilsə, nəticə verə bilməz. Və abituriyentdən əgər 60-70% asılıdırsa, 30-40% müəllimdən asılıdır ki, düzgün istiqamət verməlidir. Həm müəllimin biliyi, savadı təbii ki, öz yerində, amma bir də səbir və çatdıra bilmə qabiliyyəti. Mən əminəm ki, sizin müəllimlərinizdə bu var. Bir daha xatırladıram ki, hörmətli tamaşaçılar, Prestij S Tədris Mərkəzində hal-hazırda kampaniya var. 25 avqusta qədər davam edəcək. Abituriyent hazırlığı məktəbə qədər ibtidai və magistraturaya 20% güzəşt əldə edəcəksiniz. İndi qeydiyyatdan keçə bilərsiniz, hətta zəng edərək onlayn şəkildə də qeydiyyatlar həyata keçirilir. Və onu da qeyd edim ki, Azərbaycan-Rus bölmələri üzrə və Lənkəran-Bakı paytaxtımızda, filiallarda bu kampaniyalar keçərlidir. Samit bəy, səviyyə təsbit imtihanları, bax bu haqda da bir danışaq, bunları necə edirsiniz, necə həyata keçirirsiniz? Səviyyə təsbit imtihanları adətən sentyabr ayından başlayaraq, deyək ki, sentyabr ayında keçdikləri materialları artıq sentyabrın sonu biz imtihan edirik ki, şagird bir ay ərzində materialı nə dərəcədə mənimsədi. Məsələn, deyək ki, şagird 400 bal üzərindən 380-370 bal toplayıbsa, həmin o 30 balı itirdiyi suallar üzərində müəllimlər əlavə olaraq işləyirlər və yaxud da 250-300 bal toplayıbsa, itirdiyi sualları kursda, yəni cavablarını verə bilmədiyi sualları müəllimlər yenidən izah edirlər. Yəni hansı mövzularda boşluqlar varsa, əlavə dərslər vasitəsilə biz onları aradan qaldırırıq. Və səviyyə təsbit imtihanının üstünlüklərindən biri də odur ki, bayaq qeyd elədiyim kimi bizdə ABC qrupları vardır ki, məsələn, deyək ki, B qrupunda yüksək nəticə göstərən şagird artıq A qrupuna adlanmaq imkanı qazanır və yaxud da A qrupunda zəif bal toplayan şagird B qrupuna keçirilir ki, bu da motivasiya olunmaq üçün, həvəsləndirmək üçün bir növ rəqabət yaradır. Və əlavə olaraq təqaüd imkanlarımız da var ki, həmin imtihanlarda ən yüksək nəticə göstərən şagirdlər ödənişsiz, növbəti ayı ödənişsiz təhsil almaq imkanı və əlavə təqaüd alırlar. Və məsəl üçün, biz 9-cu 10-cu sinifdə bizdə hazırlaşan şagirdlərin potensialını gördükdən sonra artıq növbəti tədris ilində, məsələn, və yaxud da 2 il ərzində onları ödənişdən tam olaraq azad edirik. Mən, məsələn, Bəxtiyarı özündə deyə bilərik ki, Bəxtiyar 9-cu sinifdə bizdə hazırlaşdıqdan sonra biz onun potensialını gördük və rəhbərlik olaraq 10-11-ci sinifdə tam ödənişsiz təhsil almaq imkanı yaratdıq onun üçün. Və bu ildə həmin fürsətlər var. Yəni, həm 10-cu siniflər, həm 11-ci siniflər özünü yaxşı tərəfdən göstərəcəksə, imtihanlarda yüksək nəticə göstərəcəklərsə, biz də onlara motivasiya üçün belə bir şəraitlər yaradırıq. Çox gözəl, biz çox təşəkkür edirik ki, siz bizim gənclərimizə bu cür dəstək olursunuz. Bax, görürsünüz, deyirdik ki, bilik, savad, təhsil bütün qapıları açır. Bütün qapılar Bəxtiyarın üzünə artıq açıla-açıla gedir. Prestij S Tədris Mərkəzi 2 il boyunca yaxşı nəticə göstərdiyinə görə, amma bunu yəni mütləq vurgulamaq lazımdır. 2 il təqaüdlü, yəni ödənişsiz, tam alimlə ödənişsiz təhsil imkanı yaratdı Bəxtiyara. Bəxtiyar da bunu doğrultdu və 643 bal topladı 1-ci ixtisas qrupu üzrə. Yeni tədris ilindən dərsləriniz hansı formada keçiriləcək və qeydiyyatınız artıq qeydiyyat deyil də dərsləriniz sentyabrın ilk həftəsindən mi başlayacaq?
Yeni tədris ilində kursumuzda dərslər həm onlayn, həm də ənənəvi şəkildə sentyabrın 1-dən start götürəcəkdir. Artıq avqust ayının 25-dən sonra cədvəl bölgüsü aparılacaq. Artıq valideynlər də bizi izləyirlərsə, yəni rahat olsunlar, hansı ki kursumuzda qeydiyyatdan keçiblər. Kursumuzun qeydiyyat şöbəsindən avqustun 25-dən sonra onlara zəng olunacaq, cədvəllər bölgüsü veriləcək və sentyabrın 1-dən dərslərimiz start götürəcək. Və bizə verilişə baxandan sonra regionlardan çox zəyinlər olur ki, biz rayonda yaşayırıq, gəlmək imkanımız yoxdur. Artıq kifayət qədər onlayn qeydiyyatdan keçən şagirdlərimiz də vardır ki, onlayn şəkildə, tam rahat şəkildə kursumuza təhsil almaq imkanı qazanacaqlar. Mən təşəkkür edirəm. Həm bizim övladlarımızı bu cür hazırlaşdırırsınız, onlarla bizi tanış edirsiniz. Bizə də çox-çox həqiqətən maraqlıdır. Mən əminəm ki, tamaşaçılarımız üçün də bir daha təşəkkürlər. Hörmətli tamaşaçılar, xatırladım ki, studiyamızın qonağı Prestij S Tədris Mərkəzinin direktoru Samit Səfərov və Prestij S Tədris Mərkəzinin 1-ci ixtisas qrupu üzrə 643 bal toplamış abituriyenti Bəxtiyar Abdullayev idi. Belə qısa aradan sonra biz davam edəcəyik. Türkiyədə təhsil almaq istəyirsinizsə, məhz Akademi Xaricdə Təhsil Mərkəzinə müraciət edərək və bir tək attestatınızı təqdim edərək Türkiyənin dövlət universitetlərində tələbə adını qazana bilərsiniz. Attestat qiymətindən, TQDK balından, hətta yaşınızdan asılı olmayaraq, məhz akademiyaya müraciət edərək və sadəcə attestatınızı təqdim edərək Türkiyənin nüfuzlu dövlət universitetlərində təhsil alma şansını qazanırsınız və onu da nəzərinizə çatdıraq ki, attestatla Türkiyə universitetlərində aldığınız diplomlar Azərbaycanda mütləq tanınır. Türkiyədə təhsil almaq istəyənləri ən çox maraqlandıran məqamlardan biri də sənədləşmə işlərinin aparılmasıdır. Nəzərdə çatdıraq ki, məhz akademi bütün sənədləşmə işlərini öz üzərinə götürür. Bundan əlavə, tələbələrin Türkiyədə universitetlərə yola salınması, orada qarşılanması, yataqxana ilə təmin olunması, hətta oturum izninin alınmasını da həyata keçirir. Beləliklə, verilişimizin ikinci hissəsi başladı və artıq izlədiyiniz video çarxdan da yəqin ki, hər birinizə məlum oldu ki, biz Türkiyədə təhsildən danışacaq, xaricdə təhsildən danışacaq, xüsusən də attestatla təhsil almaq istəyənlər. Əgər ötən ilin məzunlarısınızsa və ya bu il məzun oldunuz, qəbul imtihanından ola bilər ürək açan deyil nəticələriniz, heç də məyus olmayın, hətta baxmayaraq ki, artıq avqust ayının sonlarına doğru gedirik, amma yenə də Türkiyənin bir çox universitetləri qeydiyyatını davam etdirir. Nəyə görə? Çünki ötən ildən etibarən pandemiya şəraiti və bütün bunlar bir çox universitetlərin qeydiyyat həm şərtlərini, həm qəbul vaxtlarını uzatmağa məcbur etdi. Əslində, düzdür, pandemiya bizə bir çox mənfi, yəni bütün, nəinki bizim ölkəyə, ümumiyyətlə bütün dünya mənfi təsirlərini etdi, amma bununla yanaşı bəlkə haradasa bəziləriniz üçün bir şans da yaratdı. Çünki Türkiyənin elə nüfuzlu universitetləri var ki, ötən ildən etibarən attestatla təhsili belə deyək, gətirdi. Ümumiyyətlə, attestatla təhsil dünyada qəbul olmuş proqramdır. Nəinki pandemiya şəraitinə görə, ümumiyyətlə, yəni artıq uzun illərdir ki, dünyada bu proqram tətbiq olunur. Xarici universitetlər, xarici vətəndaşları attestatla qəbul edir. Yəni, qəbul şərtlərindən biridir. Yəni, bu haqda təbii ki, ətraflı bizim studiyamızın qonağı məlumat verəcək. Qonağımız isə məhz Akademinin xaricdə təhsil şöbəsinin direktoru Ramal Şəmşədlidir. Ramal bəy, salamlayıram sizi. Ramal bəy, deməli, qeyd etdiyim kimi, attestatla təhsil artıq uzun illərdir qəbul olmuş bir proqramdır və siz də məhz akademi olaraq uzun illərdir ki, bu proqramı, bu beynəlxalq proqramı icra edirsiniz, həyata keçirirsiniz və yenə də gəlin attestatdan başlayaq. Attestatla qəbul olmaq istəyənlər sizə müraciət etdikdə hansı sənədlərlə yaxınlaşsınlar, hansı universitetlər qəbulunu davam etdirir? Buyurun. Çox sağ olun, Vəfa xanım. Mən də bizi izləyən bütün tamaşaçılarımıza salamlayıram. Bilirsiniz, artıq abituriyentlərimiz üçün universitet seçimi və ixtisas seçimi başladı. Mən bütün abituriyentlərimizə uğurlar arzulayıram.
Öncəliklə attestatla təhsilin nə olduğunu qeyd etmək istəyirəm. Bayaqlar sizin dediyiniz kimi attestatla təhsil ümumiyyətlə beynəlxalq bir proqramdır. Yəni sadəcə Azərbaycanlı tələbələrimizin, şagirdlərimizin Türkiyədə və yaxud da ki başqa ölkələrdə təhsil almağı deyil. Yəni eyni zamanda həmin ölkə vətəndaşlarının da ölkəmizdə təhsil almağı deməkdir. Yəni bilirsiniz ki ölkəmizdə yüzlərlə xarici ölkə vətəndaşlarının tələbələri təhsil alır. Bunlar təbii ki Azərbaycanda Dövlət İmtahan Mərkəzinin keçirdiyi imtahan nəticəsində təhsil almır. Bunlar da öz ölkələrində bitirdikləri məktəbin attestatlarıyla gəlib bizim çətinliklə qəbul ola biləcəyimiz çətinliklə yüksək balla qəbul olacağımız ixtisaslara onlar da attestatdan da gəlib oxuyurlar. Yəni valideynlər və şagirdlərimizin ağlında yəni o sual yaranmasın ki, attestatla təhsil nədir? Yəni ona belə çox xırda qeyri-ciddi və barmaq arası da baxırlar ki, attestatla təhsil amma belə deyil. Bəli, bəli, qeyri-ciddi baxmamalılar. Çünki attestatın özü belə yəni universitetə qəbul olmağın məsəl üçün açarıdır. Yəni nə mənada? Çünki tələbə, yəni şagird 11 il əziyyət çəkib bunu alırsa əlinə bu attestatı, bu deməkdir ki, yəni əlinizdə attestatınız var, siz artıq lisenziya qazanmışsınız. Universitetə imtahan verə bilərsiniz və yaxud da ki qəbul ola bilərsiniz. Bu sizin lisenziyanızdır. Yəni 11-in sinifdə qutaran şagirdlər ola bilər ki, attestatı almayıblar, amma nəinki Azərbaycanda heç bir yerdə onlar qəbul ola bilməzlər universitetə. Yəni bunlar attestatları bizim təhsil... Çox önəmli bir sənətdir attestat. Bəli, önəmli bir sənətdir. Bizim əgər təhsil nazirimiz bu attestatı bizim şagirdimizə veribsə, o deməkdir ki, siz artıq universitet oxumağa lisenziya qazanmışsınız, haqq qazanmışsınız. Bunun da müəyyən şərtlər var. İndi bizim ölkəmizdə imtahanlar baş tutur. Bəli, müəyyən səbəblər ola bilər ki, bizim şagirdlərimiz bu imtahanda nəticəni az əldə edə bilər. Hazırlaşmaya bilərlər və yaxud da ki, şagird riyaziyyat fənə marağı çoxdur, humanitar fənlərə marağı yoxdur və yaxud da ki, humanitar fənə marağı çoxdur, amma riyaziyyat fənlə marağı yoxdur. Bu demək deyək ki, onlar təhsil ala bilməzlər. Biz bu səfər istiqamət veririk Türkiyə Dövlət Universitetlərində. Məsələn, şagirdin riyaziyyata marağı yoxdur, riyaziyyat olmayan ixtisaslar var. Biz yönləndiririk, o ixtisaslar üzrə təhsil alır və başarılı da olurlar. Və yaxud da ki, humanitar fənlərə marağı yoxdur, amma riyaziyyatı çox yaxşıdır. Bu səfər biz üstünlük veririk, riyaziyyatı üstünlük olan ixtisaslara, tələbələrimiz orada oxuyurlar. Başarılı da olurlar. Yəni, Ramal bəy, hörmətli tamaşaçılar, vurgulamaq istəyir ki, indi hal-hazırda əgər qəbul imtihanlarında bu il ola bilsin, ötən illər yaxşı nəticə göstərməyən əgər bizim abituriyentlərimiz, məzunlarımız varsa, bu o demək deyil ki, onlar gələcəkdə heç bir universitetdə tələbə ola bilməz, universiteti oxuyub bitirə bilməz və ya nəyəsə qadir deyirlər. Heç də belə deyil, sadəcə ola bilər ki, yanlış istiqamət verilib. Ən çox, yəni belə deyə də təəssüflə qeyd etmək istəyirəm ki, valideynlər bəzən öz təkidləri ilə, öz iradələrini yeridərək ola bilər ki, öz uşaqlarını yaxşı tanımadan, potensialını bilmədən hansısa ixtisasa yönləndirirlər, hansısa qrupa yönləndirirlər. Çünki bizdə qruplar üzrə imtihanlar verilir. Ona görə burada nəticələr ola bilər, yaxşı olmur. Amma Ramal bəy qeyd etdiyi kimi, məhz akademidə siz müraciət etdikdə orada professional şəkildə testlər edilir, uşaqlarınızla söhbətlər aparılır, psixoloji söhbətlər. Psixoloji söhbət dedikdə, yəni o deməkdir ki, uşaqlarınızın potensialı, bacarığı, qabiliyyəti nəyədirsə, onu aşkar etdikdən sonra artıq şirkət sizin övladınızı belə deyə yönləndirir ki, bu uşaq gedib iqtisadiyyatda mı oxuya bilər, tibdə mi oxuya bilər və bu cür olduqda Ramal bəy, onlar həqiqətən uğur əldə edə bilirlər, belədir mi? Bəli, bizim, yəni Vəfa xanım, yəni bilirsiniz, biz 7 ildə fəaliyyət göstəririk. Yəni elə bizim şagirdlər bizə müraciət edib ki, həqiqətən burada toplayıb məsələn 30 bal, 40 bal. Amma Türkiyə Dövlət Universitetlərində biz bu yoxlamışıq ki, bu şagird bu ixtisas üzrə daha məsələn başarılı ola bilər. Gedib həqiqətən də başarılı olub. Amma məsələn elə tələbələr də var ki, riyaziyyat bacarığı yoxdur, gedib oxuyub mühəndisliyi, amma oxuya bilmir. Sonra da ad çıxır ki, Türkiyədə oxumaq çətindir. Əslində, Türkiyədə oxumaq çətin deyil, sadəcə ixtisası düzgün seçmək lazımdır. Yəni, bizim şagirdlərimiz üçün də, Azərbaycanda da eyni qaydadır. Yəni, yüzlərlə bizim tanıdığımız tələbələr var ki, yüksək nəticələrlə Azərbaycanda dövlət universitetlərinə qəbul olublar, amma 4 ilə oxuyub qutara bilməyiblər. Yəni, bunların hamısının qaynağı, səbəbi, tələbələrimizin düzgün ixtisas seçməməkdir. İstər daxildə olsun, istər xaricdə olsun. Düzgün ixtisas seçdiyimiz zaman əlbəttə ki, tələbəmiz
uğurlu nəticə əldə edəcək, karyerası daha yaxşı olacaq. Və məhz akademinin üstünlükləri odur ki, hörmətli tamaşaçılar, siz ora müraciət etdikdə ailəvi şəkildə gedə bilərsiniz. Ana, ata, övlad təbii ki, mütləq orada iştirak etməlidir. Orada həm övladınızla söhbət aparılır, bəlkə sizə deyə bilmədiyini mütləq ki, deməli, mütəxəssislərə deyirlər. Və ondan sonra sizin üçün həm universitet seçimi, həm ixtisas seçimi o qədər geniş təklif olunur ki, istədiyiniz ixtisasa seçim edərək attestatla qəbul olursunuz və təhsilinizi davam etdiririz. O qədər bizim övladlarımız var ki, məsəl üçün tibb üzrə oxumaq istəyirlər. Amma bəzən ola bilər ki, imtihanlarda uğursuzluqlar olur və o ixtisası seçə bilmirlər. Amma bilirəm ki, belə deyək, təbii ki, imtihandan da verərək, Türkiyədə YÖS, SAT imtihanlarıdır bilirsiniz. Bir də attestatla da bu mümkündür. Tibb, məsəl üçün, çünki bizdə bu ən populyar sahələrdəndir. Tibbdir, iqtisaddır, hüquqdur. Bunları da seçmək mümkün olur mu? Bəli, bəli, bütün ixtisaslar üzrə, yəni qəbullar mövcuddur. Bilirsiniz, artıq qəbullar yekunlaşmaq üzrədir. Çox universitetlərin hətta qeydiyyatları bitib. Yəni, bir 15-20-ə yaxın universitet qalıb ki, təbii ki, bu universitetlərdə yəni prestijsiz universitet deyil. Əlbəttə ki, bu universitetlər də prestijlidir. Bu universitetlərin hər biri attestatla qəbul elan edir. Xeyr, yəni universitetlərin qəbul şərtləri tamamilə fərqlidir. Bəli, bilirsiniz ki, 100-ə yaxın Türkiyə dövlət universitetləri var. Hər birinin qəbul şərtləri fərqlidir. Yəni, şagirdlərimiz ora topladığı imtihan nəticəsi ilə də müraciət edə bilər, YÖS ilə də müraciət edə bilər, SAT ilə də, attestatla da. Yəni, burada şagird attestatla qəbul oldu, qonşusu, məsələn, tələbənin, şagirdin qonşusu SAT ilə qəbul oldu, oranın heç birində bir fərq yoxdur. Eyni təhsil haqqısını ödəyirlər, eyni universitetdə oxuyurlar, eyni universiteti bitirirlər. Orada bir dənə fərqlik var, orada onların isim, soy isimlərinin fərqli olmağıdır, füso. Belə deyək, əgər vaxtınız yoxdursa, işləyirsiniz, evdar xanımsız və ya ötən illər məzun olmuşsunuz və ya artıq hazırlaşmaq istəmirsiniz, imtihan stresi keçirmək istəmirsinizsə, ən yaxşı bunun tələbə adını qazanmaq yolu, amma təbii ki, oxumaq şərti ilə, yəni mütləq deyil, tələbə adını qazanmaq üçün deyil. Gedib oxuyub, diplom alıb, həqiqətən savad bilik almaq üçün siz bunu attestatla da edə bilirsiniz və attestat bizim üçün ən önəmli, birinci önəmli sənədlərdəndir ki, biz 11 il təhsil aldıqdan sonra o sənədi ala bilirik. Düşünün ki, universiteti 4-5 il oxuyuruq, o diplom alırıq, amma attestatı 11 il. Bu məsələyə aydınlıq gətirdik. Amma məhz akademi olaraq sizə müraciət olundu, attestatlar gəldi və qeydiyyat da keçdi. Sizin ümumiyyətlə xidmətlərinizə nələr daxildir? Bir tək qeydiyyatla yekunlaşır, yoxsa davamı var bunun? Məsəl üçün, transfer, universitetlə tanışlıq, bunların hamısını edirsinizmi? Bəli, əlbəttə, Vəfaxam, yəni bizə müraciət edildiyində İxtisas seçimindən tutmuş, universitet seçiminə qədər biz bütün proseslərdə şagirdlərimizin yanında oluruq. Eyni zamanda yola salınmasıdır, orada qarşılanma, universitet qeydiyyatının aparılması, yataxana yerləşdirilmə, oturum biznesi sığorta alınması və ümumiyyətlə tələbəmizin universitet oxuduğu müddət ərzində kariyerə planlamasına qədər biz köməklik göstəririk və daimi biz onlarla əlaqə içərisində oluruq. Yəni, valideynlərimiz nöqtə qədər narahatçılıq hissi keçirtməsinlər ki, uzaq bir yerdə, xeyr, uzaq bir yer deyil, yəni Türkiyə qardaş bir ölkədir, yəni elə orada təhsil almaq, biz də orada təhsil almışıq, bilirik, yəni o atmosferi, o abuhamanı yaşamış orada. Sanki öz ölkəmizə təhsil alırıq. İnsanlara bizləri çox dəyər verir, bilirsiniz, kültürümüz eyni, dilimiz oxşar, bənzər. Yəni, hər sahədə biz, yəni, Türkiyə ona görə, məsəl üçün, bilirsiniz, hal-hazırda 21 minə yaxın Azərbaycanlı tələbələr o universitetlərdə təhsil alır. Yəni, biz burada çatdırmaq istədiyimiz odur ki, yəni, bayaqlar sizə qeyd etdiniz, 11 il şagirdimiz valideynlərlə bir yerdə əziyyət çəkiblər. Plus bunlar məşğələlərə gediblər. Çətinliklə hazırlıq keçiblər, amma ola bilər müəyyən səbəblər nəticəsində tələbəmiz, şagirdimiz istədiyi nəticəni əldə etməyə bilər. Bu o demək deyil ki, onların məsələsinin xəyali yarımçıq qalmalıdır. Biz istəyirik ki, bütün gənclərimiz təhsillə olsun, gələcəyimiz inkişaf etsin. Bunun üçün çıxış yolları var. Bu çıxış yollarından da biri Türkiyə dövlət universitetlərində təhsil almaqlardır. Biz üst tuturuq həmin valideynlərə, həmin şagirdlərə məyus olmasınlar. İnanın ki, Türkiyədə təhsil almaq ən axırıncı yol kimi deyil. Deyil, təbii ki, deyil. Ən axırıncı yol deyil. Yəni, siz onu səhv başa düşməyin. Türkiyədə təhsil almaq ən üstün,
imkanlardan biridir. Bu üstünlükdür. Əslində mən inandırım ki, Türkiyədə təhsilim düzdür, bizim özümüzün o qədər çox gözəl, prestijli, nüfuzlu, dünyaca nüfuzlu universitetlərimiz var. Amma siz demişkən, bəzən Türkiyədə atistatla bunu bir B planı kimi, xeyr, B planı deyil, bu əslində bizim indi çox şagirdlərimizin və tələbələrimizin öncəliyinə keçib, artıq çox adam istəyir ki, çünki xaricdə təhsil almağında öz üstünlükləri var, bilirəm ki, məsəl üçün, ora gedən tələbələr daha dünya görüşü də artır, digər ölkə vətəndaşları ilə, tələbələrlə ünsiyyətdə olurlar, mədəniyyətdə öyrənirlər, yəni digər ölkələrinin mədəniyyətini. Və nə demək istəyirəm, Ramal bəy, artıq yəni vaxt daralır, özünüz də qeyd etdiniz ki, artıq az sayda universitet qəbulunu həyata keçirir, davam etdirir. Və bilirəm ki, hər biriniz indi qərar aşamasında, qərar mərhələsindəsiniz və qərar da verə bilmirsiniz. Amma belə bir söz var, deyir, ən pis qərar qərarsızlıqdan yaxşıdır. Və mən düşünürəm ki, nə çox gec qalmaq lazımdır, nə çox tələsmək lazımdır. Tam da zamanıdır. İndi hal-hazırda bizi izləyirsinizsə, bu sizin şansınız ola bilər ki, siz indi hal-hazırda məni məhz akademi ilə görürsünüz və bilirsiniz ki, belə bir şirkət var. Bu şirkət sizə tələbə adını qazanmağa, gələcəyinizi qurmağa köməklik göstərəcək. Mən bunu əbəs yerdən demirəm. Çünki həmin şirkət, yəni məhz akademi, bir tək sizdən qeydiyyat edib, sizə tələbə bu biletini verib və əlvida deməyəcəkdir. Sona qədər sizlə bərabər olacaq və hətta oturum iznindən də bilirəm ki, siz reallaşdırırsınız. Bütün proseslərin hər birində biz köməklik göstəririk. Ola bilər ki, bizi izləyən valideynlərimiz var və yaxud da şagirdimiz, həqiqətən onların universitet oxumaq xəyalları var. Maddi cəhətdən bir problemləri ola bilər. Bu, onların qarşısında bir əngəl deyil. Biz də məhz akademi olaraq, biz buradan da səslənirik ki, elə potensiyalı gənclərimiz varsa buyursunlar, bizə müraciət etsinlər. Biz sıfır xidmət haqqı ilə onlara yönləndirmə verək, Türkiyə Dövlət Universitetlərində təhsil alsınlar. Sıfır xidmət haqqı nə demək, yəni ödənişsiz mi? Bəli, bəli, ödənişsiz. Yəni, baxın, məhz akademi bu şansı da sizə verir. Bilirsiniz ki, xidmət haqqları belə şirkətlərdə çox yüksək olur. Amma məhz akademi, mən təşəkkür edirəm bizim gələcəyimiz üçün, bizim gənclərimiz üçün, təhsilli gənclərimiz üçün, yəni təhsilli gələcəyimiz üçün bu addımı atır. Çox təşəkkür edirəm və belə şirkətlərin sayəsində bizim minlərlə tələbələrimiz var ki, gedib Türkiyədə və ya xaricdə təhsil alıblar. Hal-hazırda ölkəmizə, öz ölkəmizdə xidmət edirlər. Həkimlərimiz var, müəllimlərimiz var, elə siz varsınız, Türkiyədə təhsil alıb gəlmişsiniz. Ona görə bu yenə də deyirəm ki, bizim ölkəmizin gələcəyi naminədir. Və əgər orada təhsil alıb, deyək ki, bir il, iki il təhsil alırlar, amma bəzən olur ki, vətənə dönüb burada təhsilini davam etdirmək istəyirlər. Buna da köməklik edirsinizmi? Təbii ki, Təhsil Nazirliyi vasitəsilə. Bəli, bilirsiniz, bu sahədə yəni bizim Təhsil Nazirimiz çox gözəl bir proqram qoyublar. Yəni, bu proqram transferdir. İldə iki dəfə olur. Birinci semestr, bir ikinci semestr. Əgər tələbələrimiz Türkiyədə olduqları şəhərlər adaptasiya oluna bilmirlərsə, müəyyən ailəvi problemləri varsa, Nazirliyimizin qoyduğu şərtlər içərisində tələbələrimiz orada hansı ixtisaslarda oxuyursa, eyni ixtisas üzrə Azərbaycandakı dövlət və ya özəl universitetlərimizə transfer ola bilərlər. Yəni, hörməti tamaşaçılar, ildə iki dəfə Təhsil Nazirliyi tələbələrin köçürülməsi prosesini həyata keçirir. Bunu da məhz akademi sizə köməkliyə edəcək. Amma bu, önəmli bir anonsdur. Bir daha xatırlatmaq istəyirəm ki, əgər siz indi məhz akademiyə müraciət etsəniz, düşünün ki, heç bir pul ödəmədən, düşünün, orada sizin bütün sənədlərin tərcüməsidir, təsdiqlənməsidir, bilirsiniz, bunları etsəniz nə qədər xərc çıxar, amma məhz akademi bunu sizə sıfır xidmət haqqı, yəni ödənişsiz sizin övladlarınızı Türkiyədə qəbul etdirəcəklər. Mən bir daha sizə təşəkkür edirəm. Yəni, belə bir şans görülməmişdi və hal-hazırda gördüyünüz nömrələrə mütləq müraciət edin. Və son bir dəqiqəmiz gedir. Bizim valideynlər aldanmasın deyə nəyə diqqət etməlidirlər? Şirkətlərlə müraciət etdikləri şirkətlərlə mütləq müqavilə bağlamalıdırlar və ya müqavilə bağlandıqdan sonra xidmət haqqı ödəniş etməsinlər. Qəbul gəldikdən sonra ödəniş etməsinlər. Qəbul məktubunu Türk Eğitim Müşavirliyində təsdiqlətdirsinlər. Türk Eğitim Müşavirliyi bilirsiniz, Türk Səfirliyinin nəzdində yaradılmış bir qurumdur. Ondan sonra xidmət haqlarını ödəyə bilərlər. Və xidmət haqlarını niyə ödəyəsiniz ki, əgər məhz akademi sizə ümumiyyətlə xidmət haqqı almadan, amma bu da, bilirəm ki, avqustun son günləridir, vaxt daralır deyə yenə də bizim övladlarımız məyus olaraq bir illərini itirməsinlər deyə məhz akademi bu şansı sizə yaradır. Sıfır xidmət haqqı ödənişsiz olaraq siz övladlarınızı aparın, məhz akademi bütün sənədləri öz üzərinə götürür, sənədləşmə işlərini öz üzərinə götürərək sizin övladlarınıza tələbə adını qazanır.
qazandırır. Mən təşəkkür edirəm Ramal bəy gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırlatmaq istəyirəm ki, studiyamızın qonağı MES Akademinin xaricdə təhsil şöbəsinin direktoru Ramal Şəmşədli idi. Belə hörmətli tamaşaçılar, bugünlük də bu qədər. Sabah saat 11 və 12 arası biz yenə efirdə olacaq və dəyərli mütəxəssislərimizlə təhsilə dair verilişini davam etdirəcəyik. Sağ olun. Türkiyədə təhsil almaq istəyirsinizsə, MES Akademi xaricdə təhsil mərkəzinə müraciət edərək və bir tək attestatınızı təqdim edərək Türkiyənin dövlət universitetlərində tələbə adını qazana bilərsiniz. Attestat qiymətindən, TQDK balından, hətta yaşınızdan asılı olmayaraq MES Akademiyaya müraciət edərək və sadəcə attestatınızı təqdim edərək Türkiyənin nüfuzlu dövlət universitetlərində təhsil alma şansını qazanırsınız və onu da nəzərinizə çatdıraq ki, attestatla Türkiyə universitetlərində aldığınız diplomlar Azərbaycanda mütləq tanınır. Türkiyədə təhsil almaq istəyənləri ən çox maraqlandıran məqamlardan biri də sənədləşmə işlərinin aparılmasıdır. Nəzərinizə çatdıraq ki, MES Akademi bütün sənədləşmə işlərini öz üzərinə götürür. Bundan əlavə, tələbələrin Türkiyədə universitetlərə yola salınması, orada qarşılanması, yataqxana ilə təmin olunması, hətta oturum izninin alınmasını da həyata keçirir.